نتكلم بإذن الله تعالى عن الأصل الثاني. الأصل الثاني معرفة دين الإسلام بالأدلة. İndi ikinci məsələdən danışırıq. İkinci məsələ İslam dinini dəlilləri ilə bilməkdir. Yəsələk, yəqul hal əntə muslim? Kimsə sənə sual verir ki, sən müsəlmansan. Təqul nəam ənə muslim? Deyirsən, bəli, mən müsəlmanam. Mə huvəl İslam? Və sənə sual verir ki, İslam nədir? Huvəl istislam lillah bit təvhid bi ən tüsəllim və tüfrid Allah subhanə və teala bi ənvaət təvhid əl-thəlâthə və la təcəl əhəd şərikən mə Allah subhanə və teala fi ənvaət təvhid əl-thəlâthə. Bu, Allah Azza ve Celle'ye tam teslimciliğe teslim olmaqdır. Yani tevhidin üç növüyle teslim olmaqdır. Yani ibadetin hiçbir növünde Allah'a şerik koşmamaqdır. Nعم. والانقياد له بالطاعه المسلم لابد ان يطيع الله سبحانه وتعالى لا يعصي. ترى انسان لا يصلي، هل انت مسلم؟ يقول نعم مسلم. لماذا لا تصلي؟ لابد ان تصلي، لابد ان تطيع الله سبحانه وتعالى. Deməli bu birinci Allah'a itaatla boyun eğmek, ikincisi de ona itaatla ona ikinci boyun eğmektir. Necə ki bir insan deyir ki mən müsəlmanam, amma namaz qılmır. Deyirsən, nə namaz qılmırsan? Çünki əgər sən müsəlmansansa, boyun əyməlisən. Allah Azza və Cəllənin əmrini yerinə yetirməlisən. وَالْبَرَاءَ مِنَ الشِّرْكُ أَهْلِ الْمُسْلِمِ لَابُدْ يَتَمَيَّزْ عَنِ الْمُشْرِكِينَ لَابُدْ يَتَبَرَّأْ مِنْهُمْ مَعَ الْوَسَطِيَّةِ فِي التَّعَامُلِ مَعَ غَيْرِ الْمُسْلِمِينَ. Üçüncü də şirkdən və şirk əhlindən uzaq durmaqdır, bəri olmaqdır. Belə ki, insan onlarla müamilədə, şəriətin buyurduğu şəkildə müamilə etməklə bərabər, eyni zamanda onlardan uzaq olmalıdır. Nəam. Al-maratib ed-din 3. Dinin mərtəbələri 3-dür. Al-maratib el-ula, dərəcə el-ula el-islam. Ən birinci mərtəbə İslam mərtəbəsidir. Və a'la minha el-iman. Ondan yüksəyi isə iman mərtəbəsidir. Və a'la minha el-ihsan. Ondan daha yüksəyi isə ihsan mərtəbəsidir. Al-maratib el-ula el-islam, arkan el-islam 5. Birinci mərtəbə, yəni İslamın özünün 5 rükünü vardır. Al-maratib el-thani el-iman, el-iman arkanu 6. İmanın 8, ondan yüksək olan imanın mərtəbələri isə, imanın rükümləri isə 6-dır. Al-maratib el-thalith el-ihsan, ruknun 1 və Allahu a'lam. Üçüncü mərtəbə olan ihsanın isə cəmi bir rükünü vardır. Düzünü Allah bilir.